Melioratsiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətində qanunsuzluqlar haqqında şikayətlər gəlməkdə davam edir. Onlardan biri də səhmdar cəmiyyətinin nəzdində fəaliyyət göstərən texnoloji istehsalat kompleksləşdirmə idarəsindən gələn şikayətdir. Daha dəqiq desək, idarənin rəisi İlqar Əliyevdən. Əhməd Əhmədzadənin rəhbəri olduğu səhmdar cəmiyyətin texnoloji istehsalat kompleksləşdirmə idarəsinin rəisi İlqar Əliyev tabiçiliyində olan işçilərə məcburi qaydada işdən çıxmaları haqda ərizə yazdırır. Bu barədə kanalımıza hər gün işdən çıxarılacaqlarını gözləyən vətəndaşlar məlumat verib. Onlar deyir ki, İlqar Əliyev Əhməd Əhmədzadənin maliyyə məsələləri üzrə müavini Rafiq Aslanovun bacısı oğludur və buna görə də özünün cəzasız qalacağına əmindir. Onlar əlavə ediblər ki, bir neçə aydır bu vəzifəyə təyin olunmuş İlqar Əliyev İşə təyin olunandan sonra İlqar Əliyev büdcə hesabına özünün iş otağını təmir etdirib və iş otağına bitişik hamam düzəltdirib, hətta ayrıca istirahət otağı da yaradıb. O, otağının təmirinə nə az nə çox 40 min manat pul xərcləyib. Şikayətçilər İlqar Əliyevin işdən çıxartdığı şəxslərin adlarını da deyiblər. Bunlar Yılmar, Kamil, İlham, Talih, Əlvan və başqalarıdır. Bu arada şikayət üzərində işləyərkən mediada bu haqda gedən bir məlumatla rastlaşdıq. Belə ki, məlum olub ki, İlqar Əliyevin qanunsuz əməlləri bununla da bitmir. Onun fəaliyyətində ciddi korrupsiya halları aşkar edilib. O, idarənin balansında olan reys üzərində hərəkət edən kranı yararsız kimi sənədləşdirərək satıb. Qeyd edək ki, həmin kranın mövcud dəyəri 1 milyon manata yaxındır və hətta yararsız olsa belə, onun yararsız olması üçün əmlak məsələləri üzrə Dövlət Komitəsinin müvafiq strukturlarının rəyi və razılığı olmalıdır ki, o metal kimi satılsın. Məsələ ilə bağlı kanal oyunçu olaraq İlqar Əliyevin də mövqeyini işıqlandırmağa hazırıq.